Mən bunu sizə çox danışmışam. Həzrət Əli neçə əziyyətdən sonra cəmaatı inandırdı ki, Muaviyyə ilə döyüşmək lazımdır. Öz xeyri üzədir. Yavaş-yavaş cəmaatın ürəyi Həzrət Əliyə qızmağa başladı. Qoşun yığdılar. Ha, küy gedək. Allah gətirdi Həzrət Əlini, əcəlini çatdırdı, apardı. İmam Həsən oldu imam. Deyərdin ki, ay Allah, öz işini niyə görə xarab elədin? Güclə, bəla ilə bu kişi axır ki, bunları vadar elədi. Allah deyir, yox. Bunlar imam seçibsə, fərqi yoxdur. Əli ya Həsən, əleyhissalam. Fərqi yoxdur. Əgər imam tanıyıbsa, imam tanımayıbsa nə faydası var? Təşviqlə gəlsinlər, dolsunlar Həzrət Əlinin başına. Nə mənası var? Kərbəlada gördünüz İmam Hüseyni necə azaldırdı adamlarının sayını. Niyə gəlmişsiniz? Bunu soruşurdu. Seçim eləyib gəlmişsiniz, yoxsa yox? Nə üçün gəlmişsiniz? Hicaba gəlib xanım, niyə gəlmişsən? Bunu soruşur. Namaza gəlib insan, niyə gəlmişsən? Bunu soruşur. Allah 1000 ildir gözləyir ki, cəmaat seçim eləsin, öz imamını göndərsin. Hasan seçəcəklər imamı. Nəhayət ki, səhv seçimlərindən yorulsunlar və düz seçim eləsinlər. Burada gənclər var, mən gənclərə müraciət edirəm. Özünüzdən, indi siz özünüzü soruşun. Hələ də gec deyil. Niyə namaz qılıram, niyə dinə gəlmişəm, nədir səbəb? Qəbirdə bunlar soruşacaqlar, bilirsiniz. Namaz qılırdın, həkis yuxarı başlıyor. Niyə qılırdın? Niyəsinə qiymət verəcək? Oturub iradəvi seçim eləmişdin, yoxsa yox. Maraqlıdır, ölüyə deyirsən ki, bil, İ'ləm ənnəl məvtə haqqun. Bil ki, ölüm haqqdır da, gördü də ölümü. Təlqində oxum, İ'ləm ənnəl məvtə haqqun. Ölüm haqqdır. Nədir bu? Ona təqin etsin, çünki ona sual verəcəklər. Bilmişdin ki, ölüm haqqdır. Düşünmüşdün bu barədə. Nə üçün, nə üçün bu işləri görürdün? Allah səmimi danışır. İstəinu bis sabri və səlah və fə innəhə ləkəbirətun. Deyir, namazdan kömək istəyin, namaz qılın. Amma əvvəldən deyir, amma namaz çətindir. Yəni, oturun fikirləşin, seçim eləyin sonra. Sözümü tamamlayıram, sözümü bitirirəm. Əhl-i Beyt ona görə məzlum oldu ki, cəmaatın seçim haqqına hörmət elədi, seçimlərinə müdaxilə eləmədi, cəmaatın ixtiyarına qoydu. İmam Həsən topladı cəmaatı, ay cəmaat, fikriniz nədir, Muaviyyə ilə döyüşürsünüz ya sülh eləyirsiniz? Cəmaat başını aşağı saldı. Bir də soruşdu, fikriniz nədir, Muaviyyə ilə döyüşürsünüz ya sülh eləyirsiniz? Yenə cavab vermədilər. Üçüncü dəfə soruşdu, dedi, Allah sizə rəhm eləsin, cavab verin, görün fikriniz nədir? Dedilər, sülh istəyirik. Utanmırdılar, 30 min şəhid vermişdilər. 30 min adamlarını qırmışdılar, Muaviyyə ordusu. Elə ki, onu dedilər ki, biz sülh istəyirik. İmam Həsən bu ayəni dedi. Dedi, ənnulizimu kumuha və əntum ləha karihun. Elə bilirsiniz ki, sizi zorla mı vadar eləyəcəyik? İstəmədiyiniz bir şey. Bu, can sizin can, cəhənnəm tanrının. Ürəyim yanır, imam deyir. Ürəyim yanır, bilin ki, küfədə qan dizə çıxacaq. Bunu bilin, amma bu da sizin seçiminizdir. Biz sizi zorla mı, hansı sərkərdə cəmaatına deyər döyüşürsünüz ya? Yox, əldən düşmüş cəmaata özü şərait yaradır seçim eləməyə. Səhv seçim elədilər, dedi ki, öz seçimimizdir. Həccaz gəldi orada, məhrəm naməhrəmə baxmadı, namusa nəyə baxmadı, bilirsiniz nə cinayətlər elədi küfədə. Onu bilirsiniz, tarixdə var. Özü yıxılan ağlamaz. Seçimimiz budur, onun bədəlini ödəməlisiniz. Amma bunu biganə demirdilər də, imamlar buydu ki, ürəyi yanırdı. Bu yandan istəmir, bu yandan müdaxilə eləyə bilmir. Heç tanıttırmağa çalışır, alınmır. Amma müdaxilə eləmir. Çünki qarşısındakına hörmət eləyir. Və Həzrət-i Zəhra da həmin bu ayəni dedi. Həzrət-i Zəhra gəldi məsciddə xütbə oxudu, Fədəkiyə xütbəsini. Başda oturan adam dedi ki, mən qəbul elədim, Fədək sənindir.
Fədəy bağı idi da, Peyğəmbərdən miras qalmışdı. Müsadirə eləmişdilər, xanım Zəhradan almışdılar o bağı. Dəlillər gətirdi ki, o bağ mənimdir. Başda oturan adam dedi ki, qanı oldum, mən razı. Amma görək cəmaat nə deyir? Cəmaat nə deyir deyəndə deyir, xanım Zəhra gözünü gəzdirdi məscidə, bir nəfər adam təsdiq eləmədi. Bir nəfər adam. Cəmaat bütövlükdə bir şəhər səhv seçim elədi. Xanım Zəhra deyir, gəldi evə, Həzrət Əliyev orada dedi, dedi ki, ya Əbəl Həsən, xəbərim var ki, məni məsciddə bugün xar elədilər. Məni xar elədilər, məni dəvətimə cavab vermədilər. Ondan sonra axır saatları idi, axır günləri idi, yataqda uzanmışdı, Mədinəlilərdən gəlmişdilər yanına. Dedi ki, vay olsun sizə ki, haqqı görmədiniz. Ondan sonra bu ayəni oxudu. Dedi, ənul zimu kumuha və əntum ləha karihun. Elə bilirsiniz ki, istəmədiyi üzə sizi zorla mı vadar edəcək? İstəmirsiniz, hər kimə layiqsiz onu da alacaq edin. Bütün şəhər səhv seçim elədi. Həzrəti Zəhra bütün şəhəri öz dəfnindən məhrum elədi. Dedi, bunların ləyaqəti yoxdur mənim dəfnimdə iştirak eləsin. Heç kəs gəlməsin dəfnimə. Amma xəbər göndərdilər Salman, Əbu Zər, Miqdad. Bir şəhər səhv yolda olanların içində müstəqil adamlar idi. Düz seçimi eləməyi bacaran. Ona görə doğmaydılar Əhl-i Beytə. Onları çağırdı. Ancaq doğmalar gəlsin. Bu doğmalar kimdir? İctimai rəydən azad adamlar. Oturub fikirləşib seçən adamlar. Hamı nə deyir görüm? Buna fikir verməyən adamlar. Hələ sağlığında Həzrət Zəhra Salmanı çağırdı evinə bilirsiniz. Gör adam nə məqama çatır. Dedi, Salman darıxmışdım sənin üçün. Gəl səninlə dərdləşək. Sən Peyğəmbərdən sonra məni yaddan çıxartmışsan, mənə baş çəkmirsən. Salman da təvazökarlığından narahat eləməmək üçün gəlmirdi. Bu kişilərin dəyəri nə deyidi? Kişilər düzgün seçim eləyə bilmişdilər. Mən ümid varam, burada oturanlar hamısı özləri könüllü şəkildə seçim eləyib bu yola gəliblər və bu məclisə gəliblər. Axıra qədər də bu məclisdə iştirak edirlər. Bütün şəhər yanlış yolda olanda Həzrət Zəhranın əlacı qalmır ki, haqqı tək canı ilə müdafiə eləsin, tək. Siz təsəvvür edirsiniz bir xanımın vəziyyətini, bir an qayıdaq o Mədinənin mühitini canlandıraq. Bir xanımdır, bütün günü küçələrdə gəzir, fəryad eləyir, nalə eləyir, danışır, məntiqli tutarlı dəlillərlə danışır. Bu xanım kimdir Peyğəmbərin gözünün ağı qarası olan qızı? O qızdır ki, Peyğəmbər hər dəfə onun ayağına dururdu. İslam ümməti içində o qədər qəribdir, tək, tənhadır. Həzrət Əlini qolu bağlı məscidə aparıblar, saxlayıblar. Deyir ki, gördülər ki, qapı açıldı, Fatimə daxil oldu. Heç kəsi yoxdur Həzrət Əlinin köməyi yoxdur. Daxil oldu məscidə deyir, baxdı dedi, Allaha and olsun ki, Əlinin əllərini açması olsun, gedib atam Peyğəmbərin qəbrində sizdən şikayət eləyəcəm. Deyir, xanım çıxdı məsciddən, yazırlar ki, məscidin sütunları tərpəndi. Həzrət Əli Salmana dedi ki, get Fatimiyə denən ki, bəddua eləməsin. Salman gəldi, dedi ya, Fatimətü Zəhra, siz rəhmət Peyğəmbərinin qızısınız. Dedi, Salman, görmürsən ki, əlini necə qərib saxlayıblar, buna necə dözmək olar? Deyir, xanım Əlinin öz əmridir. Deyir, Əlinin adını eşidən kimi dedi ki, onu da qayıdıram. Deyir, amma məscidə gəlib qayıdanda gördü ki, Əl-Əl-Əsəlamın qolunu açıblar. Özü tək bir qoşun idi, gəldi əsirlikdən azad elədi Həzrət Əli. Həzrət Əli də
xəcalətdir deyənib. Deyib, başını aşağı salıb deyənib. Məscidin qapısının ağzında. Deyir, əlini belə görəndə gəldi dolandı Həzrət Əlinin başına. Dedi, ruhi ilə ruhi kəlfida, nəfsi ilə nəfsi kəlviqa, ya Əbəl Həsən. İn kuntə fi xeyrin kuntu məək, in kuntə fi şərrin kuntu məək. Dedi, ruhum ruhuva, canım canıva fəda olsun, ya Əbəl Həsən. Yaxşı günündə də yanındayam, pis günündə də yanındayam. Heç narahat olma, başı uca tut, Fatimə yanındadır. Elə bu günlər idi, dedi ki, xanımlara qoluma girin, aparın məni atam Peyğəmbərin qəbrinə. İndi Seyidə söz verirəm bu iki cümlə ilə. 18-19 yaşında bir xanımdı. Mən sizə sual verirəm ki, nə olmuşdu ki, qoluna girib evindən aparırlar Peyğəmbərin qəbrinə. Deyir, yolda gedə-gedə neçə yerdə dayandı, dedi, əlimi buraxın, qoyun, oturum, nəfəsim kəsilir. İnsanın qabırğası ağrıyanda çox ağırdı, nəfəs alması ağırdı. Deyir, hey tuturdu qabırğasından, deyirdi, əlimi buraxın, qoyun, oturum. Oturub nəfəsini dərirdi, ondan sonra deyirdi ki, durun, gedək. Neçə dəfə oturdu, durdu, gəldi. Deyir, məscidə çatanda elə ki, gözü Peyğəmbərin qəbrinə sataşdı. Dedi, ya əbəta, atacan, rufi ət quvvəti, daha gücüm qalmayıb. Daha qüvvətim tükənib, gücüm tükənib. Və şəmu təbi ədai, mənə dil yarası vururlar. Atacan, bilirsən mənə nə deyirlər? Deyirlər, beytulmala əl uzatma. Mənə deyirlər, beytulmalı qarət eləmə. Mənə dil yarası vururlar. Val kəmədu qatili, atacan, qəm məni öldürür. Ya Rəsulallah, qalx ayağa gör, Əli cəmata salam verir, salamının cavabını vermirlər. Gəl gör sənin təyin elədiyin Əmir Əl-Möminin necə qəribdir, necə məzlumdur. Xanım Zeynəb deyir, anam gəldi evə o halda, o vəziyyətdə. Deyir, gördüm üzü qibliyə dayanıb, deyir, dua eləyir. Öz-özümə sevindim, dedim, yəqin anam özünə şəfa istəyəcək. Deyir, gördüm əlini duaya qaldırıb, qulaq asanda gördüm, deyir, Allahümmə əccil vəfati səri'a. Gördüm, deyir, İlahi, Zəhranın ölümün tez elə. Mənim taqətim yoxdur. Gələm evə görəm, Əli dizin qucaqlayıb, oturub evin bir küncündə. Mənim taqətim yoxdur bu mənzərələri görməyə. Əla lənətullah, ələl qovmiz zalimin.